Müəllimlərin işə qəbulu imtahanında ibtidai sinif və Azərbaycan dili fənni üzrə vakansiyaların sayı ötən illə müqayisədə daha çoxdur. Müəllimlərin işə qəbuluna dair müsabiqənin vakansiya seçim mərhələsində 10.500 vakant yer təqdim edilib. Bunu məktəbəqədər və ümumi təhsil üzrə Dövlət Agentliyinin ümumi təhsilin təşkili şöbəsinin müdür müavini Nurlan İsmailbəyli jurnalistlərə açıqlamasında deyib. Qeyd edilib ki, ibtidai sinif üzrə ümumilikdə 712 vakansiya, Azərbaycan dili və ədəbiyyat fənni üzrə isə 563 vakansiya təqdim olunub. Xüsusilə vurğulamaq istərdik bu ilki vakansiya saylarında ibtidai sinif üzrə və Azərbaycan dili fənləri üzrə vakansiyaların ötənlərlə müqayisədə daha çox olmasını. Bunun da əsas səbəbi kimi əlbəttə ki, təhsil verənlərin sertifikatlaşma prosesinin nəticələridir. Məlum olduğu kimi təhsil verənlərin sertifikatlaşma prosesi nəticəsində ümumilikdə 4300-dən çox müəllim təkrar sertifikatlaşmada da uğur qazana bilməyib və onlarla bağlanmış əmək müqavilələrinə ixtam verilib. Amma bu saylar həm ibtidai sinif, həm Azərbaycan dili ədəbiyyat üzrədir.